Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə gördüyünüz kimi VIP paketlər üzərindən qazanc əldə edə bilərik. Eyni zamanda da müxtəlif olaraq belə desək, proyektə yararlanmaq istəyən dostlarımız yəni müxtəlif qazanclar üzərindən özləri də gəlib burada VIP bölməsinə baxıb qazanc əldə edə bilərlər. Qeyd edim ki, videoda qəti sürətli yatırım tövsiyəsi vermirəm. Yəni video yatırım tövsiyəsi deyil, sadəcə yatırımsız qazanc əldə etmək istəyən dostlarımız yatırımsız qazanc videolarımıza baxa bilər YouTube-da. Bu bölmə yatırımlı bölmədir. Yəni yatırım etməyinizi də tövsiyə etmirəm. Nəyə görə? Çünki risklidir. Müəyyən artıq pul olan adamlar öz riskləri daxilində öz araşdırmalarını edərək müəyyən miqdarda, yəni minimal şəkildə VIP 1 vasitəsilə yoxlaya bilərlər saytı. Yəni sayt nə qədər gedəcəyi heç kim bilmir. Buna görə də mən də müəyyən risk üzərindən VIP 2 paketini almışam. Və hal-hazırda həmin VIP paketi yoxlayaq, görək bizə ödənişimizi edəcəkmi sayt. Tamamlamaq bölməsinin üzərinə klikləyib 10 dollarlıq bir tapşırığı tamamlayırıq. Geri seçmək bölməsinin üzərinə klikləyib TRC20 USDT adres üzərindən çıxarış edəcəyik. Buradan əvvəldə daxil edirik 10 dollar minimal çıxarış 9 dollardır. 3 dollar komissiya tutur. Gördüyünüz kimi 30% və bizim balansımıza 7 dollar gələcək. Onaylamaq bölməsi üzərinə kliklədim və başarılı bir şəkildə geri çəkildi. Balansımızdan da pul çıxdı. Ödəniş də 1-3 dəqiqə ərzində bizim balansımıza gəlmiş olacaq. Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumat nəzərinizə çatdıracağam. Yatırımsız qazanc əldə etmək istəyən dostlarımız VIP 1 paketindən istifadə edə bilərlər. Gördüyünüz kimi sınırlı süreli təklifdir. 3 dollar sizlərə hər gün qazanc verir. Buradan da görə bilərsiniz. Günlük qazancı 3 dollardır. Ümumi isə 240 dollarlıq bir qazanc verəcək dostlar sizlərə ümumi bir şəkildə. Sizə minimal şəkildə 3 gün ərzində çıxarış edə bilərsiniz ödənişinizi. Hal-hazırda gördüyünüz kimi aşağıda da VIP paketlər barəsində məlumat verilib. 50 dollarlıq yatırıma, üzr istəyirəm, 15 dollarlıq yatırım 10 dollar qazanc, 50 dollar 36 dollar qazanc. Yəni bunlar da müəyyən müddətli qazanclardır. Yəni mən də hal-hazırda 15 dollar yatırım edib 10 dollar bir çıxarış etmişəm. Görək bizim balansımıza gələcəkmi? Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumat nəzərinizə çatdıracağam. Hər hansı bir sual üçün müştəri xidmətləri vasitəsilə birbaşa olaraq əlaqə saxlaya bilərsiniz. Eyni zamanda burada belə bir çarx var. Çarxı çevirərək də qazanc əldə edə bilərsiniz yatırımsız bir şəkildə. Yəni yatırımsız qazanc əldə etməyə çalışın dostlar bu belə saytlardan. Çünki risklidir. Şimdi giriş yap bölməsinin üzərinə klikləyirik. Gördüyünüz kimi günlük giriş 1 yazıldı. 7 gün giriş etdikdə 77 dollar qazanc əldə edirik. Yatırımsız bir şəkildə, yəni əldə etmək istəyənlər gəlib buyurub yatırımsız qazanc əldə edə bilərlər dostlar. Eyni zamanda da takım bölməsinin üzərinə daxil ola bilərsiniz. Sizlərə verilən link kopyalayıb hər hansı bir şəxsə göndərirsiniz. Həmin şəxsin linksə qeydiyyatdan keçib yatırım etdiyi təqdirdə müəyyən faizlərlə qazanc əldə edirsiniz və həmin qazancları yatırımsız çıxarış edə bilərsiniz dostlar. İndi isə gördüyünüz kimi başarılı bir şəkildə geri çəkildi 7 dollar. İndi isə görək bizim balansımıza gəlirmi? Gördüyünüz kimi dostlar bizim balansımıza hal-hazırda 7 dollarlıq ödəniş gəlir. Sayt həqiqətən də ödəməlidir. Kanalımıza abunə olub bildirimləri açmağı və videoya like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.